yollarda çox olursan. Hə? Bəli, mən 120'li o zolaqda 70-80'lə gedənlərin cərimə olunmasını istəyən adamım. Ürəkdən istəyirəm. Olur, onlar olur cərimə. Mən görməmişəm. Mən bunu çox istəyirəm. Çünki yo, onlar olur cərimə. İmkan vermirlər sürməyə, özləri də sürmürlər, qəza şəraiti yaradırlar. Belə o hallardan da qəzalar çox olur Mərdəkan yolunda. Ən yuxarı sürətin nə qədər olub? Mənim 280. Yalan nə deyim, düzün deyim, soruşdum düzün. Harada sürmüsən onu? Başı-Kürdəmir yolunda. Çoxdan. Bə sən niyə cəzalandırmıyorsun? 2010-cu ildə sürmüşəm. Sən niyə cəzalandırmıyorsun? Valla mənim bir kupe maşınım var idi. O kupe maşınını bir neçə dəfə o yolda sürmüşəm, amma onunla heç vaxt sürməmişəm. Yəni bu mənim... Beşdə bilirəm, böyük bir səhvim olub, amma da o səhvi bir eləməmişəm. Bu adrenalini nədən almışsan? Yəni, uşaq idim, cavan idim, gənc idim, eləmişəm, indi heç vaxt eləmərəm. Maşınım 320-də geçsə sürmərəm. Yəni, o vaxt eləmişəm də, cavan olmuşam. Mən o gün maşını aparmışam yuxlanmağa, deyir ki, bu maşını niyə sürmürsən? Deyirəm, açılmıyım, ben motoru. Deyirəm, sürürəm axı. Deyir ki, madəm... Bunu 60'la sürəcəkdim, bu motoru niyə almışsın? Bəli, bəli, düzdür. Mən təklif edirəm ki, sən onu bir saatlik yaşara ver. Bəli. Sonra görəcəksən, maşın qaçır öz-özünə. Məsələ burasında ki, o özü sürəti necə qaldırdısa, mənim ürəyim qalxdı. Mən maşını yaşar sürəndən sonra, mən elə bilirəm ki, mən sürmürəm, maşın öz-özünə gedir. Hə, rahatdır, hə? Yaxşı, Yaşar test eləyərik, Yaşar. Yox, maşını Yaşarla test eləyərik. Yaşar test eləmək olmaz, gecikmişik.